Bu gün ədədi silsilələr mövzusu üzrə test tapşırıqlarına baxacağıq. Birinci sualda A1 verilib və D verilib. Bizdən A5 istəyir. A5-i tapmaq üçün A5 bərabərdir A1 üstə gəlinsin 4D formasında yazırıq. Burada N 5'dir, yəni A5 həddini istəyir bizdən. Və yazdığımız ifadədə A1 4 vurulsun D. Yəni 1 və 4'ü toplayanda 5 eləməlidir. Eyni ilə başqa bir ədəd versə, onun üçün də eyni qaydada yaza bilərik. 6'dırsa 1, A1 üstə gəlinsin 5D yazacaq. Və yaxud 7'dirsə A1 üstə 6D. Bu qayda ilə həll eləyə bilərik. İndi verilənləri yerinə qoyuram. A1'in qiyməti verilib 15. D'nin qiyməti verib 4. 4 vurulsun 4. Burada da 15 üstə gəlsin 16. Cavabımız eləyəcək 31. A variantı. İkinci suala baxırıq. Ədədi ardıcıllıq verib və ədədi silsilənin fərqini istəyir. Fərq deyəndə D ilə işarə olunur, kiçik D hərfi ilə və sonraki həddən əvvəlki həddi çıxırıq. Yəni burada 3, 5, 7 şəkildə davam edirsə 5-dən 3'ü çıxıram. Silsilə fərqim olacaq 2 və yaxud 7-dən 5 də çıxa bilərsiniz. Fərqi yoxdur, yəni ardıcıl ədəddən sonrakindən əvvəlkini çıxırıq. Üçüncü sualda A3 verib, D verib. Bu səfər A1 istəyir. Yenə eyni qayda ilə A3 bərabərdir A1 üstə gəlinsin. İndi A1 olduğuna görə burada yazıram 2D. Yəni 1 ilə 2'ni toplayanda buradakı həddin nömrəsini verməlidir. Yerinə qoyub həll eləyəcəm. A3'ün qiyməti 56'dır. A1 yoxdur, onu tapmalıyıq. Üstə gəlinsin, D də var 9, yəni 2 vurulsun 9. Bu da həll elədiyimiz zaman 56 bərabərdir A1 üstə 18. A1 də eləyəcək 38. Cavabımız olacaq D variantı. Dördüncü suala baxayım. Ədədi silsilə verib və 9-cu həddi istəyir. Yəni bizdən A9 istəyir. A9'u tapmaq üçün baxaq silsilədə əlimizdə nə var? A1 var. Birinci həddimiz A1 bərabərdir -5. D-ni silsilə fərqində tapa bilərik. D-ni də tapmaq üçün sonraki həddən əvvəlki həddə çıxırıq. Yəni -8'dən -5 çıxıram. Bu da eləyəcək -3. Deməli D-də -3'dür. Onda A9'u yazaram. A1 üstə gəlinsin 8 vurulsun D kimi. A1 -5'dir. 8 vurulsun D də -3'dür. Hesablamanı tamamlasam cavabı -29 alacaq. Deməli olacaq C variantı. 5-ci sualda 4-cü sualın eyni qaydada həll olunacaq. Burada da 13-cü həddi, yəni A13 istəyir. 6-cı sualda A3 verib, D verib, A1 istəyir. Bu da elə neçənci 3-cü sualın eyni tipdir. Bunda izaha baxıb yaza bilərsiniz. 7-ci sualda 7-ci sualda oxşar sualdır, amma yazaq. 15-ci həddi istəyir. Yəni bizdən A15 istəyir. A15'i tapmaq üçün yazıram. A1 üstə gəlinsin 14D. A1 var 39. D də var -3. Bu da eləyəcək 39 üstə 14 vur -3 -42. Cavabımız eləyəcək -3 C variantı. Davam eləyək. 8-ci sualda ədədi silsilənin birinci həddi 5'ə bərabərdir. Yəni A1 nəzərdə tutulur 5'dir. Üçüncü hədd 17, A3 17'dir. Bu silsilənin ikinci həddini tapın. A2. İndi ədədi silsilədə belə bir qayda var. Deyək ki, bizə ardıcıl A1, A2 və A3 hədləri verilib. Ortada qalan hədd digər ikisinin cəminin yarısına bərabərdir. Yəni özündən əvvəlki və sonraki ədədin ədədi ortasına bərabərdir.
Yani A2 bərabərdir A1 üstə gəlməsin A3 bölünsün 2. Bu qayda ilə tapırıq. İndi yenə tapşırıqda A1 5-dir. A3 17-dir. Toplayıb 2-yə bölürəm. 22 bölünsün 2. Bu da eləyəcək 11. Elədir A variantı. Sonra 9-cu sualda A1 A2 verib A4'ü tapın deyir. Yenə A4'ü tapmaq üçün yaza bilərəm. A1 üstə gəlinsin 3-dür. İndi A1 var, amma D yoxdur. D necə tapırıq? D-ni tapmaq üçün də A2-dən A1-i çıxırıq. A1, A2 ardıcıl hədlərdir. Sonrakindən əvvəlkini çıxırıq. 4 çıxılsın 2. O da bərabərdir 2. Yerinə qoyub hesablayıram. A1 2, 2 üstə gəlsin, 3 vurulsun. D-dir 2. Bu da eləyəcək 8 B variantı. 10-cu sualda elə eyni ilə 9-la eyni tip olan tapşırıqdır. Sonra 11-ci sualda daha əvvəl izah elədiyim tapşırıqlarla oxşardı. Onu baxıb yaza bilərsiniz. Davam eləyək. 12-ci sualda bizə A1 verib, A8 verib və ilk 8 həddinin cəmini istəyir. Cəm istəyirsə, yəni burada S-dən söhbət gedir. S8 ilk 8 həddinin cəmi. S-nin düsturlarımız var. Ən sadəsi S-ən bərabərdir. A1 üstə gəlinsin A-n, bölünsün 2, vurulsun n. Burada n-imiz 8-dir. Onda 8-ə görə yaza bilərəm ki, A1 üstə gəlinsin A8, bölünsün 2, vurulsun 8. İndi 8-dir. Bərabərdir. Verilib. Çox rahat şəkildə yerinə qoyub hesablayıram. A1 mənfi 2, A8 19, böl 2, vur 8. Hesablayanda eləyir 17. 8 ilə 2-ni ixtisar aparaq 4. Doğacaq 17 vurulsun 4. 68. Cavabımız olacaq D variantı. 13-cü sualda yenə 12 ilə eyni tipli tapşırıqdır. Burada nə deyir bizə? 14'də A10 verib, A12 verib, A11'i tapın. Bunun sadəcə hesablamasını aparmayacağım. Yolunu yazacağım çünki bundan da işlədir. A11 A10'la A12'nin cəminin yarısına bərabərdir. Yerinə qoyub hesablayacağız. 15-ci sualda yenə eyni tipdə 14 ilə eyni olan tapşırıqdır. 16-cı sualda nə deyir? A5 verib, A25 verib və ədədi silsilənin birinci həddini istəyir. Yəni bizdən A1 istəyir. Belə yaza bilərik. A25 bərabərdir A5 üstə gəlinsin 20-dir. Bu niyə yazırıq? Əvvəlcə D-ni tapaq. Çünki A1-i tapmaq üçün D-yə ehtiyacımız var. A25 52-dir. 52 bərabərdir A5 12-dir. Üstə gəlsin 20-dir. Buradan hesablasam 20D bərabər olacaq. 52-dən 12 çıxanda 40. D də bərabərdir 2-yə. D 2-yə bərabərdir. Deməli, silsilə fərqini tapdım. Onda yazaram. A5 bərabərdir. A1 üstə gəlinsin 4-dür. Buradan da A5-in qiyməti 12. A1 axtarırıq. 4 vurulsun. D-ni də tapmışam 2. O zaman A1-də neçə eləyəcək? 12 çıx 8, 4. Cavabım olacaq B variantı. 1-ci sualda A5 və A9-un qiymətini verib silsilə fərqini, yəni bizdən D-ni istəyir. Bunu tapmaq üçün yazaram. A9 bərabərdir A5 üstə gəlinsin 4D. A9'un qiyməti 7,9 bərabərdir A5'in qiyməti 13,1. Üstə gəlinsin 4 vurulsun D. Sadə tənlidir.
Burada D'ni tapmaq üçün 4D bərabərdir. 7,9-dan 13,1-i çıxıram. 4D bərabərdir. Mənfi 5,2. D'ni tapmaq üçün də mənfi 5,2-ni 4-ə bölərəm. O da eləyəcək mənfi 1,3. Deməli 18-dəki cavabım eləyəcək B variantı. 19-cu sualda necə yazırıq? Bizə burada bir ifadə verib A15-6 bərabərdir 85. Yenə silsilə fərqini, yəni D-ni istəyir. Bu hədləri açıq şəkildə yazacağım. Yəni A15-i yazacağım. A1 üstə gəlinsin 14D. Çıxılsın, mötərizədə yazım, qarışmasın. Altını da yazıram. A1 üstə gəlinsin 5D olacaq. Bərabərdir 81. İndi buradan əgər mötərizələri açsam, A1 bərabərdir 14D çıxılsın. Qarşıdan mənfi var deyə mötərizəni açanda işarələr əksinə dəyişəcək. Buradan A1'lər islah gedir. 14D'dən 5D'ni çıxan eləyir 9D. 9D 81'ə bərabərdir. D də 9'a bərabərdir. Deməli, silsilə fərqimiz 9 olacaq. 20-ci sualda eyni tip tapşırıqdır. 21-ci sualda ədədi silsilənin 3-cü həddini tapın deyir. Burada silsilə hədlərinə baxıram. A1'imiz, yəni birinci həddimiz kök altında 2'dir. A2 də 2 kök altında 2'dir. Bizdən A3 istəyir. A3'ü tapmaq üçün ədədi silsilənin bir qaydasını işləmişdik. Ondan bağlı bununla tapa bilərik. Yəni A2 bərabərdir A1 üstə gəlsin A3 bölünsün 2. İndi burada A2'nin qiyməti var. 2 kök altı 2. Bərabərdir A1 kök altında 2. Üstə gəl A3'ümüzü axtarırıq. Bölünsün 2. Çarpaz vuraram. Bu qaydada. 2 vurulsun 2 kök altında 2 bərabərdir. Biri də kök altında 2 üstə A3'ə vuranda elə eyni ifadəni alacağım. 2'ni 2'ye vururam. Eləyir 4 kök altında 2. Bərabərdir. Kök altında 2 üstə gəlsin A3. A3'ü tapmaq üçün də 4 kök altında 2'dən kök altında 2'ni çıxıram. Burada kök altında 2'nin əmsalı yazılmasa da bir qəbul edirik və kök altı ifadələrdə əgər kökün altında olan ədədlər eynidirsə bir-birlərindən çıxa bilərik. Yəni daha doğrusu əmsallarını çıxa bilərik. 4'dən də 1 çıxıram, eləyəcək 3 kök altında 2. Deməli, axtardığımız ədəd 3 kök altında 2'dir. 22-ci sualla baxayım. Ədədi silsilənin 3-cü və 17-ci hədlərinin cəmi 20'yə bərabərdir. Yəni, sözlə ədədlərlə yazsa bizə deyir ki, A3 üstə gəlsin A17 3-cü və 7-ci hədləri cəmi 20'dir. Silsilənin ilk 19 həddinin cəmini tapın. Yəni bizdən S19 istəyir. Yəni cəmi istəyir. S19 bərabərdir. Düsturu yazıram. Düstur belə idi. A1 üstə n bölü 2 vur n. Bizim n'imiz 19 olduğuna görə A1 üstə gəl A19 bölünsün 2 vurulsun n də ilə 19'dur. Bu formada. İndi buradakı məntiq nədir? 1 ilə 19'un cəmi 20'dir. Eyni zamanda 3 ilə 17'nin cəmi də 20'dir. Yəni buradakı hədlərin nömrələrini toplayanda yenə də alınır. Açıq şəkildə yazsa da bilərik, amma bu formada qısa yoldan tapmaq da olur. Yəni 3 ilə 17 20'dirsə 1 ilə 19'un cəmi də 20'dir. Deməli A1 üstə A19'un cəmi də 20'yə bərabərdir. Onu da yerinə qoyuram. Yazıram 20 bölü 2 vurulsun 190.
20'ni 2'yə bölüm 10. Bir dəqiqə 190 yox 19. 20'ni 2'ye böləndə 10. 10 da 19'a vuranda eləyəcək 190. Elədir. Y variantı. 23-cü sualda eyni qayda ilə həll olunacaq. 24'ə baxaq. Ədədi silsilədə A15 verib. Onun ilk 29 həddinin cəmini istəyir. Əvvəlcə ilk 29 həddinin cəm düsturunu yazaq. Yəni bizdən S29 istəyir. Bu da bərabərdir. A1 üstə gəl A29 bölünsün 2 vurulsun 29. İndi A15'də necə yazıla bilər? A15 bərabərdir 5'ə. Belə bir tapa bilərik, belə düşünə bilərik. 1 ilə 29'un cəmi 30 eləyir. Yəni burada əslində A30 nəzərdə tutulub. A15 də 5'ə bərabərdir. Yəni A15 5'dirsə, A30 onun 2 misli 10 olur. Bunu açıq şəkildə yazıb isbat eləyə bilərik. Yəni necə yaza bilərəm? Bir dənəsini belə açıq şəkildə yazacağım. A1 A29'u yazaram. A1 üstə gəl 28'dir. 29'u bu formada yazmaq olur. Bölünsün 2 vurulsun 29. Bərabərdir. A1'ləri toplayaram. 2A1 üstə gəl 28'dir. İndi buradan 2'nin mürtəvizi xaricini çıxarda bilərəm. 2'ni çıxarsam A1 üstə 14D olacaq. Bölünsün 2. Bu 2'ləri ixtisar apararıq. Bunlar getdi. Qaldı A1 üstə 14D vur 29. İndi A1 üstə 14D A15'ə bərabərdir. Yəni buradakı hədd A15'dir. Ona görə də yazaram 5. Çünki A15 5'dir. Vurulsun 29. Bu da eləyəcək 145. Olacaq Y variantı. 25-ci sualda 24-nə eyni tip olandı. İzaha baxıb onu sərbəst şəkildə yaza bilərsiniz. 26-cı sualda hansı ardıcıllıq ədədi silsilədir deyir. Baxar, ədədi silsilədən müəyyən bir ədəd üzrə artmalıdır və yaxud azalmalıdır. Amma silsilə fərqi eyni olmalıdır. Buradan birincisinə baxıram. 3 vahid artıb. Burada artıq 5 vahid artıb. Deməli, bu ədədi silsilə ola bilməz. Sonra B variantında 4'də 3, 5'də 2, 2'də 1. İndi silsilə fərqini tapmaq üçün 5'də 3'dən 4'də 3'ü çıxaram. Bu eləyəcək 20, bu 4, bu 5, 12 çıxılsın 15 mənfi 3. Silsilə fərqimiz bu oldu. İndi 2'də 1'dən 5'də 1'i çıxar, görək 5'də 3'ü çıxırıq. Görək eyni silsilə fərqini əldə eləyə biləcəyim. Ortaq məxrəc 10, 5, 2, burada da neçə eləyəcək? Mənfi 1. Deməli, ədədi silsilə deyil. Birində fərq mənfi 20'də 3 alınır, birində mənfi 10'da 1 alınır. Bunda düzgün deyil. Sonra C variantına baxaq. C'də də yenə 10'da 7'dən 5'də 1 çıxmalıyıq. Bu eləyəcək, yəni 10'da 7'dən 5'də 1'i çıxsaq, bu olacaq 10'da 2 dəfə, 1 dəfə, 10'da 5. Yəni 2'də 1 olacaq. 10'da 9'dan 10'da 7 çıxanda isə eləyəcək 10'da 2. Yenə də uyğunlaşmır. C variantı getdi. İndi bura baxaq. 12'də 7'dən 12'də 1'i çıxsam eləyəcək 12'də 5.
12-də 10 üstdən 12-də 7 çıxsam, eləyəcək 12-də 6. Burada 12-də 6 eləməlidir. 12-də 7-dən 12-də 1 çıxanda 6. Deməli, D variant cavabımız ola bilər. Niyə? Çünki hər birində, yəni hər sonraki həddən əvvəlkin çıxanda eyni silsilə ədəd alınır, eyni fərq alınır. Ona görə D variantı cavabımızdır. Y variantında, məsələn, burada 3-dür. Burada neçə vaid artır? 12 vaid. Ona görə bu da ədədi silsilə sayılmır. 27-də eyni qaydada hesablanacaq. 28-ci sualda A1 verib, D verib, 6-nı istəyir. Sadə sualda necə eləyirik? 6 bərabərdir A1 üstə gəlinsin 5D yazırıq. A1 15'dir. 5 vurulsun 4. D de 4'tür. Bu da eləyəcək 15 üstü 20 35. Elədi A variantı. Burada 29'da isə tam tərsinə 6 verib eyni qayda ilə yazacaqsınız. Sadəcə 6 yerinə A1'i tapacağız. 30-cu sualda ardıcıllıqlardan hansı ədədi siz? Burada ardıcıllıqlara n-lərin yerinə qiymət qoyaraq tapa bilərik. Yəni, misal üçün, deyək ki, 5 böl n, n kub və yaxud 2 vurulsun 3 üstü. Bunlar ədədi silsilə olaraq götürmür. Çünki aydındır ki, məsələn, kubdursa, n-ə 1 versəm, 1-in kubu 1, 2 versəm 8, 3 versəm 27. Burada bir ədədi silsilə alınmır, həndə silsilə alınır. Yəni, müəyyən vuruğa görə artır. Hər hansı bir fərqə görə artmır. Ona görə B variantı ədədi silsilə deyil. Sonra, misal üçün, D variantı da oxşardır. Çünki qüvvətdir, yəni n-ə qiymət versək, deyək ki, 1 yazsaq, 3 üstü 1, 3, 2 vur 3, 6 eləyəcək. 2 yazsaq, 9, yəni 3'ün kvadratı 9, 2'yə vuranda 18. Sonra 3 olsa, 3'ün kubu 27, 27'nin 2'yə vuranda 50. Bax, burada görürsünüz 12 artır, amma burada tamam fərqli. Neçə olur? 36. Yəni ona görə uyğunlaşmır. Eyni fərq yoxdur. Bu da 7. Sonra məsələn A variantında n-ə 1 versək 5, 2 versək 5 bölü 2, 2,5, 3 versək 5 bölü 3, onsuz da yəni tam bir ədəd alınmayacaq. Kəsr alınacaq, sonsuz dövrü kəsr alınacaq və bu da uyğunlaşmır. Yəni burada eyni silsilə ədədi alınmayacaq. Eyni fərq almayacaq. Sonra C variantına baxaq. N 1 olsa 2 vur 1 çıx 3 eləyəcək mənfi 5'də 1. N 2 olsa 2 vur 3 6, 6'dan 3 çıxanda 5'də 3. Bir dənə də yazaq. N 3 olsa N 3 olsa 5'də 3, N 2 olsa var belə ardıcılı yazaq. N 2 olsa 2 vur 2 4, 4 çıx 3 1, 5'də 1. N 3 olsa da 5'də 3. Yoxlayaq. 5'də 1'dən 5'də mənfi 5'də 1 çıxanda 5'də 2 eləyəcək. 5'də 3'dən də 5'də 1 çıxanda yenə 5'də 2 eləyəcək. Deməli, eyni ədəd qədər artırlar. Ona görə C variantın ədədi silsilə olaraq götürə bilərik. 31-ci sualda eyni qayda ilə hesablanacaq. 32-ci suala baxaq. A50 böl A20 bərabərdir mənfi 1 olarsa 0-a bərabər olan həddin nömrəsini tapın. İndi belə yazırıq. A50 böl A20 bərabərdir mənfi 1. Əvvəlcə çarpaz vururam. Məxrəcinə 1 ataram. Çarpaz şəkildə vurdum. A50-ni 1'ə vuranda A50, A20'ni mənfi 1'ə vuranda mənfi A20.
A50 mənfi A20 digər tərəfə keçirsəm olacaq toplama A20 bərabərdir 0. İndi burada bizə nə deyir? 0-a bərabər olan hədd. Müəyyən qədər biz 0-a bərabərləşdirmişik, amma həddi tapmaq lazımdır. Belə də tapmaq olar, amma açıq şəkildə yazsam A50-ni A1 üstəgəl 49 D üstəgəlsin. A20-ni də A1 üstəgəl 19 D bərabərdir 0. A1'ləri toplayaram 2A1 üstəgəl 49 ilə 19 da toplayanda 68'dir. 0. 2'nin mörtəzə xaricini çıxartmaq olar. A1 üstə 68'i 2'yə bölsəm 34'dir. Bərabərdir 0. 0'ı 2'yə bölək. Bu 2'ni buradan yoxa çıxardaq. Bərabərdir 0. A1 üstü 34'dir, bərabərdir 0. A1 üstü 34'dir. Həddi də olur nə? 1 ilə 34'ü toplayırıq. A35 bərabərdir 0. Deməli, 0'a bərabər olan həddin nömrəsi 35 imiş. 30 üstə 32 ilə eyni qaydada həll olunacaq. Dördüncü sualda ədədi silsilənin A1 və D silsilə fərqi verilib. İlk 11 həddinin cəmini istəyir. Burada SN düsturunu yazırıq. Yəni, normalda SN düsturumuz belədir. SN bərabərdir. A1 üstə gəlinsin AN bölünsün 2 vurulsun N. Burada 11'i istədiyinə görə, yəni ilk 11 həddin cəmini istədiyinə görə yazırıq S11 bərabərdir. SN düsturunu açıq şəkildə yazsaq, yəni bu düsturun başqa forması da var. Belə yazılır. 2A1 üstə gəlinsin N çıx 1 vur D bölünsün 2 vurulsun N. Düsturu tapşırığımıza tətbiq eləsək, yaza bilərik ki, 2A1, yəni A1 mənfi 3'dür. Üstə gəl N çıx 1. N çıx 1, N 11'dir. 11 həddin cəmini istəyir. 11'dən 1 çıxanda 10. Vurulsun D. D də 1,2'dir. Bölünsün 2. Vurulsun. N'in yerinə yenə 11 yazıram. Bərabərdir. İndi hesablama aparmalıyıq. 2'ni mənfi 3'ə vuranda mənfi 6. Onu 1,2'yə vuranda 12 eləyir. Vurulsun 11. 12 üstə mənfi 6. 6. 6'nı da 2'yə böləndə 3. 3 vurulsun 11. Bərabərdir 33. Buradaki cevabımız olacaq 33. 35-ci sualda eyni qayda ilə həll olunacaq. 36'ya baxırıq. 36'da A17 verib, A13 və A21'in cəmini istəyir. A13 və A21'i açıq şəkildə yaza bilərik. Yəni A13'ü yazaram. A1 üstə gəlinsin 12'dir. Üstə gəl A21'i də yazarıq. A1 üstə gəlinsin 20'dir. Burada A1'ləri toplasam olacaq 2A1. D'ləri toplasam 12, 20 də eləyəcək 32'dir. Və 2'ni mörtəzə xaricinə çıxartsam 2 vurulsun A1 üstə gəl 16'dir. İndi burada A1 üstə gəl 16 dedi, elə A17'dir. Yəni 2 vurulsun A17. A17'nin qiyməti də 17 olduğuna görə 2 vur 17 cavabımız eləyəcək 34. 37-ci sualda eyni qayda ilə hesablanacaq. 38'də D verib, S20 verib, A1 istəyir. Yenə bayaq istifadə elədiyimiz düsturdan, yəni SN 2 vur A1 üstə gəl N çıx 1 vur D bölü 2 vur N düsturundan istifadə edirik. Verilənləri yerinə qoyacağıq. Bizə baxaq nə verilib. S20 670'dir. 2 vurulsun A1 yoxdur. A1'i tapmalıyıq. Üstə gəl
N burada 20'dir. Çünki S N'dirsə, burada da S 20 ise deməli N bərabərdir 20. 20 çıx 1, 19 vurulsun D-də 3'dür. Böl 2. Vurulsun N, N'imiz də nədir? 20'dir. Şimdi burada hesablayacağıq. 60-70 bərabərdir. Burada 20 ilə 2'ni qısar aparam, rahat olsun. Olacaq 2A1. Üstə gəl. 19'u 3'ə vuranda 57. Mütəzədə yazacağım. Burada da 2 ilə də 20'ni qısar aparmışdım. 10 qalmışdı. 10. İlə 640'ı 10'a bölərik. Eləyər 67. 2A1 bərabərdir 10. A1 də eləyəcək 5. Olacaq A variantı. 39'da 38-lə eyni tapşırıqdır, yəni eyni üsulla həll olunacaq. 40-cı suala baxaq. AN ədədi silsiləsində A1 verilib, A7 verilib. Silsilənin -29'a bərabər olan həddin nömrəsini. Tapşırığı həll eləmək üçün AN düsturundan istifadə edəcəm. AN-i yazım, yada salaq. AN bərabərdir. A1 üstə gəlsin. N çıx 1 vurulsun D. Silsilənin -29'a bərabər olan həddi deyirsə, yəni AN -29'dur. Bərabərdir. A1 3'dür. Üstə gəl. N istəyir bizdən. N çıx 1. Amma eyni zamanda D yoxdur. Yəni silsilə fərqi yoxdur. Bunun üçün A1, A7 və A1 verib. Bunlardan istifadə edib silsilə fərqini tapa bilərik. Necə yazacağım? Yazacağım A7 bərabərdir. A1 üstə 6D. İndi A7 -9, A1 3, 6D. O zaman 6D bərabər olacaq. -9'dan 3 çıxaram. -12. D eləyəcək -2. Deməli D-ni də tapdıq. Yəni gətirib burada yerinə qoyuram bu düsturda. -2 yazıram. Gerisi hesablamada 3 -2'ni N'ə vuranda -2, -1'i 2'ye vuranda müsbət 2. Burada da -2 üstüne 2'ni topladım 5 bərabərdir -29. Sonra 2N bərabərdir -29'dan 5 çıxanda -34. İndi tapmaq üçün -34'ü 2'ye bölürük, eləyəcək -17. Amma burada -2N olmalıdır. N mənfidir. Ona görə -17'nin də -1'e və yaxud -'ye böləndə müsbət 17 edir. Cavab eləyəcək Y variantı. 41'də eyni tip tapşırıqdır. 42'ye baxayım. Ədədi silsilədə S21 verilib, A11'i tapın. S21 verilibsə S21'in düsturunu yazaq. Yəni yazaram S21 bərabərdir A1 üstə gəlinsin A21, yəni A1 üstə AN düsturuna görə yazıram. Bölünsün 2 vurulsun N, yəni 21. İndi burada bu hissədə A1 üstə A21, bunu açıq şəkildə yazsam, A21'i A1 üstə 20 D kimi yazsam və sadələşdirsəm, yəni S21'in yerinə 105 yazacağım, çünki o verilib onsuz. A1'ləri toplasam 2A1 üstə gəlinsin 20'də böl 2 vur 21. İndi 2'ni mötərizə xaricinə çıxartsaq və 2'yə bölsək, surətdə qalacaq A1 üstə 10D. Bu yuxarı hissədə 2'yə böldük. Mötərizədə yazım, vurulsun 21. A1 üstə gəlinsin 10D, A11 deməkdir. Yəni, onda yazaram. 21 vurulsun. Bu ifadənin yerinə yazaram A11 bərabərdir 105. A11 də tapmaq üçün 105'i 21'e böləcəm. O da eləyəcək 5. Deməli, A11'imiz olacaq 5. A variantı.
43-cü tapşırığa baxaq. SN düsturu verib və bizdən A7-ni istəyir. Ona görə də AN düsturundan istifadə edəcəm. AN bərabərdir SN çıx 1. Bu formada. İndi A7-ni istəyir deyə yaza bilərəm. A7 bərabərdir S7 çıx N çıx 1, yəni 7 çıx 1 S6. S'in düsturu verildiyinə görə birinci N'in yerinə 7 qoyaram. S7 bərabərdir. Burada 2 vurulsun 7. Mötərizədə 7 çıx 1. Bu da eləyəcək 14 vurulsun 6. O da eləyir 84. Deməli S7 84. İndi S6-nı hesablayıram. N'in yerinə 6 qoyacağım. 2 vur 6 vur 6 çıx 1. Deyir 12 vur 5. Bu da bizə 60 verir. Çıx 60. Da neçə eləyəcək? 24. C variantı. 44-cü sualda ilə 43-dən eynidir. Burada kvadrat və s. verilə bilər, amma hesablama eyni cür aparılacaq. Yəni eyni usuldur. 45-ci suala baxaq. S9 verib 72, A5-i tapın. Bu tapşırıqdan əslində daha əvvəlki nümunələrdə işləmişik, amma yenə də yazaq. S9-u yazıram. A1 üstə gəlinsin A9 bölünsün 2 vurulsun 9. İndi S9 72-dir. Yazıram yerinə. Bərabərdir. Bu surəti açıq şəkildə yazıram. A1 üstə gəlinsin. A9-u A1 üstə 8 deyə yazıram. A9-u açıq yazdım. Böl 2 vur 9. İndi 72 bərabərdir. Burada nə olacaq? 2A1 üstə gəl 8D. Böl 2 vur 9. Daha sonra 2-yə bölsək 2A1-i də 8D-də, yəni mötərizə xəritini çıxardıb ixtisarda apara bilərik. Amma elə birbaşa yazsaq A1 üstə 4D qalacaq. Onda A1 üstə 4D də A5-dir. Yazaram 9A5 bərabərdir 75. 75 yox, 72. A5 də bərabərdir 72-ni 9-a böləndə 8. Cavabımız olacaq Y variantı 8. 46-cı sualda eyni qayda ilə tapılır. 47-yə baxaq. Ədədə silsilədə A3, A4, A5-in cəmini verib və bizdən A4 istəyir. Belə bir qaydamız var idi. A4, yəni bunlar ardıcıl hədlər olduğuna görə ortadakı digər ikisinin cəminin yarısına, yəni ədəd ortasına bərabərdir. Ona görə A4 bərabərdir A3 üstə gəl A5 bölünsün 2. Və yaxud çarpaz vursam 2A4 bərabərdir A3 üstə A5. İndi bu cəmdə A3 ilə A5-in yerinə 2A4 yazsam, üstə gəl A4 bərabərdir 18. Olacaq 3A4 18-ə bərabər. A4 eləyəcək 6. Belə asan tapşırıqdır. 48-ci sualda S17 verilib. 34-ə bərabərdir və A4, A10 və A13-ün cəmini istəyir. Əvvəlcə burada verilən ifadəni açıq şəkildə yazaq. Yəni A4-ü, A10-u, A13-ü hamısını açıq şəkildə yazıram. A4-ü yazıram. A1 üstə gəl 3D. Üstə gəl. A10-u yazıram. A1 üstə gəl 9D. A13-ü də yazıram. A1 üstə gəl 12D. Bərabərdir. İndi burada nə olacaq? A1-ləri toplayaram. 3A1 üstə gəl. D-ləri toplasam 3D, 9D, 12D eləyəcək neçə? 24D.
Burada biraz da sadə yazım. 3-ün mötərizə xərcinə çıxarda bilərəm. A1 üstə 8-dir. Bu formada yazdım. İndi keçək S-in düsturunu yazaq. S də S17 olduğuna görə S17 34-ə bərabərdir. Yazıram 34 bərabərdir. Bunu da qısa yazacağım. Yəni daha doğrusu A1 nə yazacağım? A1 üstə gəlinsin N-1 düsturu ilə. N-1 yəni S17-dirsə N burada 17-dir. N 17-yə bərabərdir. Olacaq nə? 14 nədir? 16. 2 A1 üstə gəl 16D. Bölünsün 2 vurulsun N yəni 17. 10-da 34 bərabərdir. İkiləri yenə ixtisar apara bilərəm. 2A1 16D ixtisar aparsam A1 üstə 8D vur 17. A1 üstə gəl 8D-də 34-də 17-yə bölərəm 2-yə bərabər olar. Deməli, mən bu ifadəni tapdım. 2-yə bərabərdir. Bunu yuxarıda gətirib yerinə qoysam 3 vur 2 eləyəcək 6. 49-cu suala baxayım. Deməli, ədədi silsilədə A4 verilib, A7 verilib və bizə deyir ki, ilk 10 həddinin cəmini tapın. İlk 10 həddini tapmaq üçün, yəni S10-dan söhbət gedir, yaza bilərik. A1 AN düsturu yox, yenə 2A1 N-1D düsturundan istifadə eləməliyəm. N-1, yəni N burada 9-dur. Daha doğrusu 10'dur. Ondan bir çıxanda 9D yazarıq. Bölünsün 2 vurulsun 10. D lazımdır bizə. D'ni tapmalıyıq. D'ni də A4 və A7-dən tapa bilərik. Yəni yazaram A7 bərabərdir. A4 üstə gəlsin 3D. A7 18, A4 12 üstə gəl 3D. Buradan da 3D bərabərdir 6-ya. D de 2'dir. D'ni tapdıq. D'ni tapandan sonra indi bizə A1 də lazımdır. A1 də tapa bilərik. Çünki D'ni tapmışıq. Yazaram A4 bərabərdir. A1 üstə gəl 3'dir. A4'ün qiyməti 12'dir. Bərabərdir. A1 üstə gəl 3 vur 2. Yəni D2 olduğuna görə 3 vur 2 6. A1 də elədi 6. A1'də tapdım. İndi yerinə qoyub hesablayacağım. 2 vurulsun A1 6'dır. 9 vurulsun D 2'dir. Bölünsün 2 vurulsun 10. Bu da eləyəcək 12 üstə 18 bölü 2 vurulsun 10. Bərabərdir. 30 bölü 2 15. 15'də 10'a vuranda 150. Cavabımız olacaq 150 D variantı. Əlinci suala baxaq. Ədədi silsilənin 7-ci həddi. Oxuduqca yazacağım. 7-ci həddi yəni A7 21-ə bərabərdir. İlk 7 həddinin cəmi yəni S7 105'e bərabər olarsa, bu silsilənin birinci həddini və silsilənin A1 istəyir, bir də D-ni istəyir. Biz onda S7-nin düsturundan istifadə edirik. Yəni S7 bərabərdir. Nə olar? A1 üstə gəl A7, yəni A1 üstə AN düsturunu yazdım. Bölü 2 vur N7. İndi S7 105'dir. Bərabərdir. A1 yoxdur, istəyir bizdən. A7-də 21'dir. Bölünsün 2, vurulsun 7. Buradan çarpaz vuraram. Yəni 2'ni 105'e vuraram. 210. 7'ni ilə surətə vuraram. Olar 7 A1 üstə gəl. 21 də 7'yə vuranda eləyəcək 147. 7 A1 bərabərdir 63.
A1 də bərabərdir 63 bölü 7 eləyəcək 9. A1'i tapdıq 9. D-ni tapmaq üçün də A7 var. İstifadə eləyə bilərik. Yazaram. A7 bərabərdir A1 üstəgəl 6D. A7 21 idi. A1 9'dur. 6D. 6D də bərabərdir 12. D də eləyəcək 2. Deməli A1 9'dur. D də 2'dir. Olur C variantı.